44 günlük Vətən müharibəsi zamanı Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə şəhid olan Toğrul Khudiyevin ailəsinə məxsus ev yanıb. Yanğından zərər çəkən ailə ilə Qarabağ büromuzun müxbiri Novruz Vəliyev görüşüb. Beyləqan rayon Qəhrəmanlı qəsəbə sakini 44 günlük Vətən savaşıının qəhrəmanı şəhid Toğrul Khudiyevin ailəsinə məxsus ev yanıb. Şəhidimiz Vətən müharibəsinə məhz həmin evdən yola salınıb qəhdidəki Azərbaycan ordusunun əskəri olmuş Toğrul Xudeyev 20-ci ilin sentyabrın 27-sində Azərbaycan silahlı qüvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə fəal iştirak edib. Qəhrəman şəhidimiz Şuşa döyüşləri zamanı şəhid olub. Fövqəladə hallar nazirliyindən verilən məlumata görə, mənim səhisi 100 kvadrat metr olan bir mərtəbəli evin yanar konstruksiyaları və bitişik ümumi sahəsi 50 kvadrat metr olan talvar yanıb. Yakınlıqdakı tikililər yanğından mühafizə olunub. Hə? Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Yanğına isə səbəb elektrik naqillərdə baş verən qısa qapanma olub. Yanvarın 4-də kəndin girəcəyində qardaşım gil olur. Onlar bizi ora qonaq çağırmışdılar. Elə bir kimsəmadı ki, gedib və qayıtdım, gəldim, öz küçəmizə girəndə gördüm burada qışqırıştı gedi. Uşaqlar qışqırışa hə, bilmir, evi yanır, reviziyanmış. Tamamilə yandı. Şəhidin bütün əşyaları, medallarından belə. O böyük yolumunda medalları, hamısı sertifikatları, Türkiyədən sertifikatlar almışdılar. Onların hamısı yandı. Şəhidin xüsusi otağı var idi. Şəhidin xüsusi otağı var idi. Oradan demək olar ki, heç nə çıxmadı. Tək onun o da bir nəvəlm Allahın elə bir şey idi. Onun 5 dənə bayrağı var idi. Durdu. Bayraqlardan bayraqlar yanmamışdı. Biraz elə-belə elə şey olmuşdu. O bayraqlar yanmamışdı. Amma qalan nə var? Hamısı yandı, getdi. Biz evdə olmamışıq. 1 saatın içində yandı, külə döndü. Məni ən böyük təsir edən oğlumun otağı idi. Köşəydə otaqları. Burada Hərbçi oğlum yaşayırdı ailəsi ilə. Bir oğlu var. Burada da şəhidimin ev muzeyi. Məni ən böyük təsir edən odur. Şəhid ailəsinin ev probleminə Beyləqan rayon icra hakimiyyəti başçısının birinci müavini Telman Məstanov aydınlıq gətirdi. Beyləqan rayon icra hakimiyyəti başçısının birinci müavini Məstanov Telman 04.01.2023-cü il tarixində Şəhid atası Xudiyev Habilin evi Qəhrəmanlı qəsəbəsində yanmışdır. Beləqan rayon icra hakimiyyəti şəhidin evində olaraq baxı evinə baxış keçirmiş, evində şəhidin demək olar ki heç bir əşya çıxartmaq mümkün olmamışdır. Beyl e, şəhid atasın Beləqan rayon icra hakimiyyəti başçısı qəbul edərək onunla ətraflı söhbət aparmış. Şəhidin növbəllikdə olmasına baxmayaraq Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə əlaqə saxlayaraq şəhidin evinin növbədən kənar zərqət yarandığı üçün növbədən kənar tikilməsini xahiş etmişdim. Bu istiqamətdə işlər aparılır. Hazırda şəhid ailəsi yanan evin yanındakı köhnə evdə məskunlaşıb. Qeydədəki şəhid ailəsinin adına hesab açılıb və onlara icra hakimiyyəti tərəfindən maddi yardım göstərilib. Həmçinin kənd sakinlər də şəhid ailəsinə həm maddi yardım göstərir. Həm də kimisi yemək, kimisi isə geyimlə təmin edir. Ailə tezliklə yeni evə köçürüləcək.